Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması üçün rəsmi Bakının yol xəritəsi nədən ibarətdir? Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ! Azərbaycanlılar! Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsini qoyaraq məsələni birdəfəlik həll etdik. Bəs geopolitik aletə çevrilən İrəvanın hərbi siyasi təxribatlardan məqsədi nədir? Məğlub ölkə absurd iddialarla çıxış etməməlidir. Regional və qlobal oyunlarda Fransa, İran və Hindistan tandeminin yeni gedişləri nədən xəbər verir? Mina və ekoloji terrorun davamı, yaxud Ermənistanın Arazdəyəndə metallurgiya zavodu tikmək istəyinin alt katında nələr dayanır? Ələt Azad İqtisadi Zonanın birinci mərhələsi ölkə iqtisadiyyatına hansı dividendlər gətirəcək? Bizim Ələt Azad Ticaret Zonasının gələcək fəaliyyəti ilə bağlı böyük gözləntilərimiz var. Müasir yanaşmalar qeyri-neft iqtisadiyyatında nə kimi müsbət dinamika yaradı? Тонет, иди отсюда! Куда ты идешь, ты утонешь! Каховка су электрик станциясының партадылмасы фонунда әксюджум әмәлияты неге ирәлдейір? Донецкде ағыр дөйіштер кедер. Fransa'da kütləvi etiraz aksiyalarında etirazçılarla 11 min polis və jandarm arasında nələr yaşandı? Bu və digər sualların cavabı həftə verilişində.